Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Xalq artisti Niyaməddin Musayev əməkdar artist Elza Seyidcahanı müğənni Elnarə Xəlilova ilə dəyişik salmasına münasibət bildirib. O, Qaynar İnfoya açıqlamasında hər kəsin çaşaraq nə isə unuda biləcəyini qeyd edib, Elza Seyidcahan gözəl müğənnidir, gözəl bəstəkardır. Onunla eyni layihələrdə olmuşam. Elza xanım gözəl təşkilatçıdır. Bu hər bir adamda olan şeydir, təsadüfdür. Elnarə xanımın adı yadımdan çıxdı. Kim nə yazır yazsın. Başı xarab adamlardır da, hər sözdə nəsə axtarırlar. Düşünürəm ki, hər kəs saşa bilər. Qeyd edək ki, verilişlərin birində qonaq olan xalq artisti Niyaməddin Musayev verilişdə müğənni Elnarə Xəlilovanın adını unudub və ona Elza Seyidcahan deyə müraciət edib.